Hamınız əs salam dostlar. Bu gün sizlə birlikdə 5-ci Azərbaycan dili dərs seriyinin ilk mövzusu olan mükafat mövzusunun çalışmalarını izah edəcəyik. Belə videoların davamını istəyirsinizsə, kanala abunə olmağı, video like atmağı unutmayın və e, hansı səhifəni istəyirsinizsə, bunu şərh bölmələrində qeyd edin. Biz keçək mövzumuza. Mövzunu oxumayacağam, çox vaxt getməsin ona görə çalışmalarını izah edəcəyəm. 1-ci çalışmada deyir ki, Aysunun yerində olsaydınız nə edərdiniz? Belə bir şey yazmaq olar ki, Aysu siz mətni oxuyaraq bunu başa düşün, sonra çalışmalarını yazın. Bir deyir ki, Aysun yerində olsaydı nə edərdiniz? Biz belə bir şey deyə bilər ki, Aysunun yerində olsaydım kitabı sona qədər oxuyardım və oxuduqdan sonra konsert biletini alardım. Keçək ikinci tapşırığa. Deyir ki, müəllif nəyə görə Aysunun ağlı landırdır? Sizcə bu doğrudan da məbələdir. 2-ci e, tapşırmaya cavabı isə həqiqətən də Ayşu ağıllı idi. Çünki ağıllı olmasaydı kitabı oxumayıb kitabın xülasəsini internetdən tapmağı bilə bilməzdi. Deməli müəllif haqlıdır. Kəsə 3-cü tapşırığa. Deyək ki sizcə Ayşu atasını aldadıb biləcəkmi? Hadisələrin davamıyla bağlı öz versiyalarınızı söyləyin. Məncə xeyr, çünki Mətnində deyir ki, Aysun atası Sadilov adam deildi, yəni onu aldadı bilməz. Keçək 4-cü tapşırığa. Burda bu oxu yazıdır. Şərtlini oxuyaq. Deyir ki, mətnin giriş və əsas hissələrini müəyyən edin, əsas hissəsini bitkin hissələrə bölün və hər hissəyə başlıq verin. Sonundaqı özünüz yazın. Mətnin giriş və əsas hissələrini göstərək. Burda yeni dərsimizin başlanmasına 1 həftə qalmışdı. Burdan aşağıda mənbəyidirs söz. Yəni mən pis iş görmürəm ki, öydə Yəni deyir, mən pis iş görmürəm ki, sən bilirsən axı müasir dövrdə internet ən zəngin bilik mənbəyidir. Bura qədər bu ə, əsas hissədir. Ya üzr istəyirəm, giriş hissəsidir. Bunu giriş hissəsidir. Biz indi bunu əsas hissəsinə baxaq. Nəhayət atası Aysuna kitabə alışdırmaqın yolunu tapdı. O qızını çağıryıb dedi. Burdan əsas hissəsi başlayır. Burda 3-cü tapşırığa qədər. Yəni elənməyə ata seviləcək dilləndi. Məzmunu danışa bilərsən. Əlbəttə sözü daxil olmaqda bu açılı hissədir. Axırda bu as internetdə oxuduqlarını 200 dəqiqə ərzində yücüb tökdü. Sonra tez dilləndi. Burdan axıra qədər isə nəticə hissəsidir. İndi bu sonra deyildi ki, asız hissələrini hə hissələrə bölün və hər hissəyə başlıq verin. Biz burada giriş hissəsi dediyimiz yerə başlıq verə bilərik ki, səmərəsiz tətil. Yəni o heç bir şey oxumadan Burada da yazdım ki, işi gücü internetdə rəfiqələrlə yazışmaq, yeni filmlərə, musiqi kliplərinə tam səy etməkdir. Yəni bu vaxt ətrafını səmərəsiz keçirib. İkinci yan yəni, açız hissəsini isə adlandıra bilərik ki, atasının ideyası, yəni atası onu kitaba oxumağın yolunu tapmışdı. Bunu atasının ideyası adlandıra bilərik. Üçüncü yeri yəni isə açının yalanı, yəni burda onun Nə dediyi e, yalanı ortaya çıxmışdı. Ona görə bu hissəni də Ayusun yalanı adlandıra bilərik. Kesək 5-ci tapşırığımıza. Burada deyir ki, de, klip sözünün mənasını izah edin. Klip sözünün mənası e, musiqili görüntü deyə bilərik və ya video, videolu sujet. Belə bir şey deyə bilərik. 6-cı tapşırığa keçək. Burada deyir ki, üydüb tökmək sözünün hansı ifadələri ilə əvəz etmək olar? Üydüb tökdüyü baxaq burada hardadır? Da, burada, burada Ayşu internetdən oxuduqlarını 200 dəqiqə ərzində üydüb tökdü. Yəni burada oxudu sözünə həviz etmək olar. Yəni Ayşu internetdən oxuduqlarını 200 dəqiqə ərzində oxudu. Sonra tez dərləndi. Keçək digər tapşırığımıza. Hansı cümlədə xülasə sözü mətninəki mənasında işlənib? Burada xülasəni birinci xülasəni təbəq burada Ayşu əsər haqqında bir səhifəlik xülasəni tez səsi oxudu və özündən razı qaldı. Burda mətndə xülasə sonuncu əzəyi vurğu düşür və isimdir. Variantlara baxaq. Burada deyir ki, A variantında xülasə söz verdiyimiz vaxtda izləsə gedib çatdıq. B deyil. B variantında məruzənin xülasəsi yazılı şəkildə hamıya paylandı. Budur. Burada B variantında isim kimi işlənib, A variantında isə moda fel kimi işlənib. Keçək digər tapşırığımıza. Mükafat sözündəki sait və samit səsləri müəyyənləşdirin. Baxaq burada birinci m, harfi, hərfi m cingiltilidir. Sonra digər samitlere samitlərə baxaq. Q samiti, F samiti və T samiti. Bunlar da kar samitlerdir. Sonra digər e, saitlərə Ü saiti incedir, kapalıdır, dodaqlanandır. Dodaqlanandır. A saiti ise kalındır, açıqdır, dodaqlanmayandır. Keçək digər tapşırığımıza. Burada deyilir ki, u qalın, ü isə incə saitdir. Bəs onların təhvizində hansı oxşarlılıq var? Burada ü, u və ü oxşarlığıları qapalı və dodaqlanmayan saitlərdir və dodaqlar illərə gəlir. Yəni bunlar təhviz edərkən e, dodaqlar illərə gəlir. Yəni bunların oxşar xüsusiyyətləridir. Onun işləmə ona keçək. Ay sözündəki saitlərin oxşar xüsusiyyətlərini sadalayın. Baş bu saitlərin tələffüzündə hansı fərq var? Deməli baxaq. A birinci bunlara A hərfi qalındır, açıq dodaqlamayandır. İ e, saiti qalın, qapalı, dodaqlamayandır. Burda oxşar cəhətlər, ikisi də qalın və dodaqlamayandır. Fərqli fərqli cəhətləri isə A açıq, İ, I isə qapalı saitdir. Birinci salışmaya Burada deyir ki, aşağıda verilən əlamətlərə uyğun gələn saitləri müəyyənləşdirin. Baxaq birinciyə, incə dodaqlanan qapalı. Bu xüsusiyyətlər hamısı ü saitində var, həm incədir, həm dodaqlanandır, həm də qapalıdır. Sonra keçək ikinciyə o. O səaiiti buna uyğun gələr, həm qalındır, həm dodaqlanandır, həm də açıqdır. Üçüncüyə isə a uyğun gələr. A həm qalındır, həm dodaqlanmayandır, həm də açıqdır. 4-cüyə baxaq. 4-cüyə isə ö uyğun gələr. Həm incədir, həm dodaqlanandır, həm də açıqdır. 5-ciyə isə ı uyğun gələr. Həm qalındır, həm dodaqlanmayandır, həm də qapalıdır. Keçək 12-nin tapşırığına. Hər bir sıranın tamamlayan saitini müəyyən edin. U, a, ı bunun qalın qalın saitlərin cərgəsidir. Bura bir dənə o səiti çatışmır. E, a, ı, o, u bunlar qalın saitlərdir. İkinci keçək, ikinci də isə bunlar qapalı saitlər cərgəsidir. Burada bir u çatışmır. Digər e, cərgədə isə üçüncüdə isə e, verilib dodaqlanmayanlar A E A İ. I. Burada yenə yani, çatışmayan isə ı hərfidir. Digər dördüncüyə baxaq. Dodaqlanan saitlərin cərgəsidir burada. Çatışmayan isə u hərfidir. Beşinciyə baxaq. Beşincidə isə açıqlardır ə e, ə ı a, e, o ö dü. Yəni burada ə çatışmır. Altıda isə incə saitlər cərqəsidir. Burada isə i hərfi çatışmır. Keçək 13-cü tapşırıq. 13-cü tapşırıq ha. Burada deyir ki, aşağıdakı şeir parçasında hansı növ sait səslər iştirak etmir? Bu səslərə xas olan xüsusiyyətləri müəyyənləşdirin. Baxaq burada işlənən saitlər birinci də ı, a. Bunları birinci ə xarakterik xüsusiyyətlər bilək. Burada ı həm qapalıdır, həm qalındır, həm də dodaqlanmayandır. A həm açıqdır, həm qalındır, həm də dodaqlanmayandır. Sonra burada e işlənib geynər, geynər sözündə e incədir, açıqdır, dodaqlanmayandır. Sonra i işlənib, burada i isə incədir, qapalıdır, dodaqlanmayandır. İndi bir e, burada gördüyümüz kimi, burada işlənənlar isə qapalıdır, açıqı, incə bunlar işlənib, qalın işlənib, açıq işlənib, qapalı işlənib, dodaqlanmayanda işlənib. Burada tək işlənməyəsə dodaqlanan işlənmə. Dodaqlanan saitlər işlənməmişdir. Doyğun saitlər də o, ö, u, üdür. Burada gördünüz ki, o, ö, u, ü saitlərindən heç biri yoxdur. Dostlar, videomuz bu qədər idi. Bütün çalışmaların izahlarını verdik. Videonun başında dediyim kimi hansı səhifəni izahını istəyirsinizsə rəy bölməsində yaza bilərsiniz. Bu videodakı bu qədər, hələlik.